Salam, hoş gördük hörmətli kanal izləyicilərimiz. Sizə belə bir 70 kvadrat mənzil çəkib təqdim eləmək istəyirik. Mənzil Bakı Sumqayıt yol masivi Abşeron Gənclər Şəhərci Riyad Ticaret Mərkəzində üzbəüz dost xidmətin arxa binasında 11 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşən 70 kvadrat tam təmirli bir mənzildir. Mənzil hazır ipotekada olan bir mənzildir. Mənzilin ilkin ödənişi 42.000 manat. 9 il ayda 407 manat ödəmə şərtilə mənzil sizə əldə edə bilərsiniz. Hər bir şəraitdə tam yaşayışa yararlı bir mənzildir, səliqəli bir mənzildir. Bizimlə əlaqə saxlamaq üçün aşağıda nömrələrimiz qeyd olunacaq. Diqqətinizə görə təşəkkürlər. Kanala abunə olmağı unutmayın. Mənzil Bakı Sumqayıt yol masivi, Abşeron Gənclər Şəhərciyi, ticarət Əlviyyət Ticaret Mərkəzi ilə üzbüz 25 saylı bağçanın 10 nömrəli məktəbin Abşeron Mərkəzi Xəstəxanasının Abşeron Dost İş Xidmətinin tam arxasında yerləşir. Yəni ki, 30 metrliyində yerləşir, belə deyək. Diqqətinizə görə təşəkkürlər. Kanala abunə olmağı unutmayın.